Mədəniyyət Nazirliyinin daha bir yüksək vəzifəli şəxsi həbs olunub. Söhbət qur qoşunların mühasibi Əliyev Alı İsrailoğlundan gedir. Belə ki, o qulluqda olarkən digər vəzifəli şəxslərlə əl bir olaraq pul müqabilində hərbi qulluqçuların xidməti yerlərinin dəyişdirilməsini təşkil etməkdə və başqa cinayət əməllərini törətməkdə ittiham olunur. Buna görə də Cinayət Məcəlləsinin 311-ci maddəsinin müxtəlif bəndləri ilə hərbi prokurorluğun istintaq idarəsi tərəfindən ittiham elan edilərək parasında həbsqət imkan tədbiri seçilib. Məlumat hərbi prokurorluqdan saytımıza təsdiq edilib. Qeyd edək ki, Alı Əliyev nazirlikdə dayı ləqəbi ilə tanınırdı.